وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. الحمد لله رب العالمين، والصلاة والسلام على عبده ورسوله محمد وعلى آله وصحبه أجمعين. أما بعد، فإن أصدق الحديث كلام الله، وخير الهدي هدي محمد صلى الله عليه وسلم، وشر الأمور محدثاتها، وكل محدثة بدعة، وكل بدعة ضلالة، وكل ضلالة في النار. أما بعد، أم بين انتظام الله صلى الله عليه وسلم. السلام عليكم ورحمة الله وبركاته. وعليكم السلام ورحمة الله وبركاته. Müslümanlar bir yerdə görüşəndə və bir yerdə görüşəndə bu Allahın rəhmətindən görürlər və bu Allahın nemətindən görürlər və bu xeyirə tələsmək, xeyirə can atmaq və xeyirdə yarışmaq babındandır və ona görə ikisi bir gün bu məsələdən var. İmam Nəvvi rəhməhullah Riyad-ı Salihin kitabında xeyirə tələsmək bağlısı. İnsan xeyirə tələsməlidir. Biraz bu barədə o bağdan bəzi məsələləri Şeyh İbn Hüseyin Rahimullahın şərhinə. Şeyh Rahimullah buyurur ki, babın adını zikredir ki, məbul mübədərə elə xeyrat. Xeyirlərə tələsmək. Xeyirlərə tələsmək bağlı. Və şeyx deyir ki, qal Allahu Teala, uzaq Allah buyurur ki, fəstəbiqul xeyrat, xeyirlərdə yarışın, öndə olun. Yəni, xeyir olanda yarışın. Həmçə Allah subhanətə Allah buyurur ki, وَسَارِعُوا إِلَى مَغْفِرَةٍ مِنْ رَبِّكُمْ وَجَنَّاتٍ عَرْضُهَا السَّمَاوَاتُ وَالْأَرْضُ اُعِدَّتْ لِلْمُتَّقِينَ. O cənnətlər üçün, birinci Rəbbimizdən olan məğfirət üçün tələsin. Rəbbimizdən olan məğfirət üçün tələsin. Həmçinin genişliyi yerlər və göylər boyda olan cənnət üçün tələsin. O cənnət ki, onlar Allahdan qorxanlar üçün yazılır. Və sonra Şeyh Rahimullah İbn Hüseymin Rahimullah buyurur ki, İmam Nəvvinin bu babı gətirməsi birinci Əl-mübədərətü vəl-müsəraətü iləl-xeyr. Xeyrə tələsmək və can atmaqdır. Birinci. İkinci isə Ənəl-insənə idə azəmə alə şeyin və huvə xeyr fəl-yəmdi fihi və la yətərəddəd. Əgər bir insan bir şey xeyrə əzimkarlıq göstərsə, onu etmək istəsə, heç vaxtı yanmasın, tərəddüd etməsin. Əksinə tələssin. Deməli, babdan İmam Nəvvinin bu babı gətirməsində iki məsələ var. Birinci, insanın xeyrə can atması. İkinci, o xeyrə can atmaq istəyəndə diyanmasın, gözləməsin. Və bilirsiniz ki, tələsmək tənbəlliyin əksidir. Tələsmək tənbəlliyin əksidir. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Əl-müminul qavi xeyrun və əhəbbu iləllahi minəl müminin zəif. Mömin, o güclü mömin, zəif mömindən xeyirlidir. Və fi kullin xeyr, hər ikisində, hamısında xeyir var. İhris alə mə yənfəuq, sənə fayda verən şeylərə həris ol. Və istəin billəh, Allaha sığın və lə təciz, aciz olma. Allaha sığın və aciz qalma. Və şəkdir ki, fəl insanu yənbəqi ləhu, ən yusəri'atil xeyrat. Müsəlmana yaraşan, insana yaraşan xeyirlərdə tələsməkdir. Qulləmə duqirə ləhu şeyun minəl xeyr bədara iləyh. Onun yanında xeyir zikr olanda daimə tələsməlidir. Fəmin zəlikə əs-salə və sədəqə və səvm və həcc və birr-ül valideyn və silətül ərhəm və qeyri zəlik. Bu xeyirlərdən namaz, zəkat, sədəqə, oruç, həcc və valideynlərə yaxşı baxmaq və qohumluq əlaqələri və başqa nədir? Xeyirlər. Və çünki insan bu xeyirlərdən bir az ziyansa, isə ki, sabah eləyərəm, ona bilərsə, o ölər.
Ola bilər sabah xəstələnər. Və ola bilər o xeyir bir də qabağına çıxmaz. Ona görə Müslimin rivayət elədiyi hədislərin birində səhifədən ötürü Səhih Müslimdədir. Bir gün Peyğəmbər sallallahu aleyhi və sələm əsr namazını qılır və salam verəndən sonra çıxır və qaçır. İnsanların kürəklərini, çiğinlərini aralaya-aralaya səhflərdən çıxır. Və soruşurlar ki, ey Allah Rasulü, hara tələsirsən? Deyir, dünəndən mənə bir əmanət veriblər. Deyiblər ki, onu çatdır. Və bugün məğribə artıq əsr qılındı, məğribə az qalıb. Deyir, qaçıram ki, onu verən deyiz. Və məğribdən keçməsin ikinci görə. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem bu məsələdə özü birinci örnəkdir. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, İzə aradə əhədukum əl-həccə fəliyəstə'cid. Sizlərdən kim həcc eləmək istəsə, tələssin. Fə innəhu qad yəmradul marid. Ola bilər ki, xəstələnər. Və yadillu rahilə. Ola bilər minhim itirər. Və tə'ridul həcə. Ola bilər başqa bir işi çıxar. Bu hədisi İmam Alban Rahimahullah başqa yollarla səhihəsənləşdirib. Yəni, insan xeyir əməl görəndə daimə tələsməlidir. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem ki, birdən xəstələnər və ya miniyi itirər və ya hansısa bir iş ona mani olar. Və ona görə Allah subhanahu aleyhi ve sellem buyurdu ki, fəstəbiqul xayrat, xeyirlərə tələsin. Və həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem bizi namazları da əvvəl səhvə tələsdirib. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, xayru sufuhu rical əvvəluhə, kişilərin ən xeyirli səhvi əvvəldir. Və şərruhə əfiruhə, axırıncı səhv şərdir kişilər üçün. Və qalə fin nisə, qadınlar üçün demişdir ki, xayru sufuhu nisə əfiruhə, qadınlar üçün ən xeyirli səhv arxadır, və şərruhə əvvəluhə, və qabaqsa onlar üçün şərdir. Peyğəmbər sallallahu aleyhi ve sellem əvvəli müsəlman kişilər üçün xeyir adlandırıb. Yəni, burada müsəlmanları tələsdirmək, onun üzərində müsabiqə eləmək, yarışmağa Peyğəmbər əsasən rəhbətləndirib. Və Şeyx Fiyyik Rahim Allah və Rəan-Nəbiyyü sallallahu aleyhi və sələm əqvamən fi müəxxarəti məscid. Heç burada mən ərəbcə çox oxumuram, oxusam çox vaxt gedər bəzi yerlərini. Və Şeyx Fiyyik Rahim Allah Peyğəmbər əsasən məscidin axırında bəzi cəmaat gördü. Ləm yəsliqu və ləm yətəqəddəmu. Nə qabağa gəldilər, tələsdilər, nə də önə keçdilər. Fəqalə, Rasul səsən dedi ki, Lə yəzəli qovmun yətəəxxaruna həttə yuəxxiruhumullahu əzzə və cəl. Qövüm nə qədər ki gedişir, Allah onları gedişdirir. Qövüm nə qədər ki gedişir, Allah onları gedişdirir. Ona görə lazımdır ki, neynəmək, tələsmək xeyrə. Və həmçinin Allah subhanahu taala buyurdu ki, وَسَارِعُوا إِلَى مَغْفِرَةٍ مِّن رَّبِّكُمْ وَجَنَّاتٍ عَرْضُهَا السَّمَاوَاتُ وَالْأَرْضُ أُعِدَّتْ لِلْمُتَّقِينَ. Yəni Allahdan olan məğfirətə qaçın, tələsin. Və həmçinin cənnətə. O cənnət ki yerlər və göylər qədərdir. Onlar müttəqilər üçün yaradılıb. Və sonra müttəqilərin sifətindir. İndi müttəqilər kimlərdir? Əllədinə yunfiquna fis-sarra'i vəd-darra. Onlar ki, çətində də, asanda da verərlər. İnfaq edərlər. Və şeyx deyir ki, وَأَمَّ الْمُسَارَعَةُ إِلَى الْمَغْفِرَةِ Rəbbindən olan məğfirətə can atmaq, أَنْ يُسَارِعَ الْإِنسَانِ إِلَى مَا فِيهِ مَغْفِرَةُ الذُّنُوبِ İnsan o yerdə ki, Rəbbinin bağışlanmağı var, ora tələsməyir. Rəbbinizdə olan məğfirətə bağışlanmağa qaçın, yəni, biz bağışlanmağa harada qoyub ora qaçın. Ona görə Şeyhülislam İbn Teymiyyə Rahimallah deyir ki, mən deyir, çox fikirləşdim. İbn Teymiyyə Rahimallahın fikirləşməyə vaxtı çox idi. Daim səfərlərdə, daim sürgünlərdə və daim firmələrdə olub. Və deyir, mən çox fikirləşdim, ən xeyirli dua nədir? Və deyir, tapdım ki, ən xeyirli dua odur ki, Allahım, məni o əmələ müəffəq elə ki, sən orada razıq olun. Allah bilir o əməl nədir. Ey Rəbbim, mənə o əmələ müəffəq elə ki, orada sənin razılığın var.
Ona görə və Şeyx Tədiyi Rəhməllahi İbn Hüseymin deyir ki, Rəbbimizdə olan məxfirətə tələsin, yəni o yerdə ki, Rəbbimiz məxfirət qoyur. Mənəl istiğfar, məsələn, bağışlanma diləmək kimi. Estağfirullah, Allahumma xfirli, Allahumma inə estağfiruk, o məşbəhə dəlik. Allahım mənə bağışla, Allahım səndən bağışlanma diləyirəm və buna bənzər sözlər. Həmçinin bağışlanma olan şeylər, əl-isra ilə məfihi əl-məqfira, mitr-l-vudu, dəstəmaz kimi. Dəstəmazda bağışlama var. Yəni, dəstəmazda Allahın bağışlanmağı var. Allahın bağışlaması var orada. O salavat-ı xams. Vəl-cümə'ti iləl-cümə, cümədən cümə və ramazan ilə ramazan, ramazanlar ramazana. Fə innəl insan ilə təvadda, insan əgər dəstəmaz alsa, fə əsrəqəl vudu və gözəl dəstəmaz alsa, thumma qal, sonra desə ki, əşhədu ən la ilə illallah. Və əşhədu anna Muhammedən Rasulullah, Muhammedən abduhu və rasulü. Şahidliyi gətirəm ki, Allahdan başqa məbud yoxdur. Və Muhammed onun qulu və elçisidir. Allahumma cəalli minət təvvabin və cəalli minət mutatahirin. Ey Rəbbim, məni tövbə edənlərdən və məni təmizlənənlərdə elə, Rasul s.ə.v. Ona cənnətin 8 qapısı açılar. Yədxulu min əyyəhə şəh. Hansı qapıdan sizə girər? Hədisi Tirmizi, həmçinin Müslim rivayət edir. Və kədəlikə eydə təvadda, əgər dəstəmaz az həmçinin fə innə xatayəhu təxrucu min əzaihi, əzai vuduhi. Onun xataları dəstəmaz ədalarından tökülür. Mə əxirə qatratin min qatril mə. Suyun hər damcısı ən axırıncı damcısına kimi. Fəhədihi min əsbəbil məxfirə. Bu da bağışlanmağın yollarından səbəbəndir. Ən azı 5 dənə dəstəmaz. Ən azı 5 dənə dəstəmaz. Dəstəmazda bağışlanmaq var. Və şəxdi ki, min əsbəbil məxfirəti eyba. Həmçinin bağışlanma yollarından əs-salavat xams kəffəratun limə beynəhunnə. Məcutuni bətil kəbəir, 5 vaxt namaz, aralarında günahları bağışlayır. Təbii ki, böyük günahları çıxmaq şərtinə. Vəl-cümət viləl-cümə, kəffəratun limə beynəhumə, məcutuni bətil kəbəir. Həmçinin cümədən cüməyə, günahlardan çəkinsən, böyük günahlardan kiçik günahları bağışlayır. Ramazan ya Ramazan, kəffəratun limə beynəhumə, məcutuni bətil kəbəir. Həmçinin Ramazanlar Ramazana bağışlayır. Fəliyusəriyyə insan ilə əsbəb-i məxfirə. Və deyir, belədirsə insan tələssin bağışlanma səbəblərinə. Vəl-əmr-ü thəni, ikinci məsələ, Allah buyurdu ki, وَجَنَّاتٍ عَرْضُهَا السَّمَاوَاتُ وَالْعَرْضُ O cənnət ki, onun genişliyi səmalar və yerlər boydadır. Və şeyh deyir ki, وَهَذَا يَكُونُ بِفِعْلِ مَعْمُرَاتِ اَيْ اَنْ تُسَارِعَ لِلْجَنَّةِ بِعَمَلِ لَهَا وَلَا عَمَلَ لِلْجَنَّةِ إِلَّا عَمَلْ الصَّالِحِ Və şeyhdik, rahiməllah. Və bu əməllər ancaq əmr olunmuşlardır. Allahın əmr etdikləri, yəni cənnətə. Aparan əməllər... Bir əməllərlə cənnətə girə bilər, yalnız salih əməllərlə. Sonra Allah cənnəti bizə bəyan edir. وَهَذَا يَدُلُّ عَلَى سِعَتِهَا وَإِظَمِهَا Və bu, cənnətin genişliyinə dəlildir. Yerlər və göylər boyda olan cənnətdir. Beş otaqlı ev yox. Üç otaqlı ev, beş otaqlı ev. Yerlər və göylər. Ən axırıncı girən də deyəcək ki, yəqin ən çox məndədir. Və ona görə Allah səhvətə bizi deyib ki, ora tələsin. Və ənəhu lə yuqaddiru qadrəhə illəllə əzə və cəllə. Onun nə boyada Allah bilir, heç kim bilə bilməz. Ona görə çalış, tələsəsən ola da. Və sonra o kimlər üçün cənnət? Allah bəyan edir. Bu iddətdir müttəqin, təqvə əhli üçündür. Yəni, huyyə ətləhum, onlar üçün hazırlanır. Vəl-ləzi əəddəhə ləhum, hu Allah əzzə və cəllə. Hazırlayan da Allahdır, bəşər deyil. Bəşər hazırlasan, xəta var. Bəşər düzəltdiyi şeydə xəta var. Sına bilər, dağıla bilər, köhnəliyir. Yəni, sən hazırlanan yerə bax və hazırlayana bax. Hazırlanan cənnət, hazırlayan Allah.
Allahu Akbar. Ona görə kəməcə əsil hədisi xüsti qüçsü hədisdə gəlir ki, Allah subhanət hələ buyurur ki, اَعْتَدْتُ لِعِبَادِ الصَّالِحِينَ مَا لَا عَيْنٌ رَعَتْ وَلَا عُذُنٌ سَمِعَتْ وَلَا خَتَرَ عَلَى قَلْبِ بَشَرِينَ. Mən qullarım üçün salih qullamışam. Salih qullarım üçün elə şey hazırlamışam ki, nə göz görür, nə qulaq eşidir, nə də kiminsə xatirəsinə gələ bilər. Kimsə fikirləşə bilər onu. Görmə, heç kim bilmir onu. Lakin deyir ki, Allah yaradır. Allah hazırlayır. Və sonra şeyh deyir ki, Allah bəyən elədi, mən humul müstəqun. Kimlərdir müstəqilər? Qal Allahu Teala, Allah sonra ayənin ardında deyir ki, əllərinə yumsiquna fi sərrai və darra. Onlar ki, çətində də, asanda da Allah yoluna verərlər. Və likazimin al-qayb. Və hislərini saxlayarlar. Möminlərin səhvlərindən az. Hislərini saxlayarlar. وَلَعَافِينَ عَنِ النَّاسِ İnsanlara bağışlayarlar. وَاللَّهُ يُحِبُّ الْمُحْسِنِينَ Allah yaxşılıq edənləri sevir. Sonra yenə davam edir sifətlərini. وَالَّذِينَ إِذَا فَعَلُوا فَاحِشَةً اَوْ ظَلَمُوا أَنْفُسَهُمْ ذَكَرُوا اللَّهِ Onlar ki, fahiş iş görərlər. Və özlərinə zülüm edəndə Allah'ı xatırlayarlar. Deməli, fahiş iş görmək, özünə zülüm edəmək müminlə çıxa bilər. Mümin eləyə bilər. Allah çünki müminlərin sifətlərini tarzında. Və müminlərin sifətlərini deyir ki, onlar çirkin iş eləyə bilərlər. Lakin Allah axırda deyir, onlar neyin eləyər? Çirkin iş eləsələr də axırda deyir, neyin eləyər? Allah'ı xatırlayarlar. فَاسْتَغْفِرُوا لِذُنُوبِهِمْ Sonra Allah'a tövbə edərlər. Günahlarından bağışlanma deyirlər. وَمَنْ يَغْفِرُ الذُّنُوبَ إِلَّا اللّٰهِ Günahları Allah'tan başı kim bağışlaya bilər? Və sonra sifətlərin deyir. Və günah edənlərin. وَلَمْ يُسِرُّ عَلَى مَا فَعْلُوا هُمْ يَعْلَمُونَ Onlar bildikləri halda günahlara davam edəməzlər. Deməli, xata çıxa bilər. Çirkin əməl ola bilər. Zülüm edə bilər. Lakin israr eləməz mömin. Mömin israr eləməz. Və sonra yenə Allah onlar üçün nə deyir, nə vəd verib ondan da açır. Deyir ki, اُولَٰئِكَ جَزَاؤُهُمْ مَغْفِرَةٌ مِنْ رَبِّهِمْ وَجَنَّاتٍ تجري من تحتها الأنهار خالدين فيها ونعم أجر العاملين وأنلاردır onlara Rəbbi tərəfindən bağışlama var və cənnət var hansı ki orada ağaclar altından çaylar var onlar ora əbədi girəcəklər əməl edənlərin əcri nə gözəldir ونعم أجر العاملين nə gözəl əcri var əməl edənlərin və sonra şəhdik rəhməhullah İbn-i Hüseyin deyir ki, Allah dedi ki, onlar ki izin və aşkarda verirlər. Yəni mallarından. Yaxşı vaxtda da, çətinlikdə də, asanlıqda da. Lakin Allah demədi nə qədər verirlər. Şey deyir, Allah demədi, hədd qoymadı nə qədər verirlər. Sadəcə olaraq mallarından verərlər. Lakin nə qədər verərlər demədi. Yəni kim nə qədər balarır? Kim nə qədər, kim nə qədər satır? Bu, Allahın rəhmətinə işarədir. Allah hədə qoysaydı, ola bilər, kimlər sata bilərdi? Kimlərsə qalardı xeyirdən. Lakin 10 qəpik də versən, 1000 manat da versən məsələn, inşallah ixlaslı olsan, yaxşı olacaq. Hər kim qəbul olur. Ona görə Allah hədə qoymadı. Ona görə Allah satıra vurur ki, وَيَسْأَلُونَكَ مَاذَا يُنْفِقُونَ Səndən nə xərcləsinlər? Haqqında soruşdular. قُلْ اِلَى عَفْوَ De ki, عَفْو عَفْو yəni artıq. Yəni, bütün işləri görürsən, artıq nə gəlir onun? Yəni, boğazından kəsmə Allah deyir. قُلْ اِلَى عَفْوَ De ki, artıqı. Yəni, bütün ehtiyaclarından sonra nə qalır onun? Sən ehtiyacın olsa 1 manatın qalır, ev yoxdur, 10 min manatın qalır, ev yoxdur, 11 manatın qalır, 12 manatın qalır, yoxdur. Qud ilə afla. Burada da hədi qoymur. Bir artıqı. Bu Allahın rəhmətini genişləyir. Ona görə Allah s.ə.v. Furqan surəsində buyurur ki, وَالَّذِينَ اِذَا أَنْفَقُوا لَمْ يُسْرِفُوا وَلَمْ يَقْتُرُوا وَكَانَ بَيْنَ ذَلِكَ قَوَامًا Onlar, yani müminlər, xəcdiyəndə nə israf eləməzlər,
nə də ikraf eləməzlər, həddi aşmazlar. Arasında olar o kişi. Nə çox ikraf eləməzlər, nə özlərinə zülüm eləməzlər. Arasında olar. Yəni, elə olar ki, nə özünə zülüm olar, nə qırağdakına. Və həmsə Allah s.ə.q. burada ki, var kadimin alğayı. Hissənini boğarlar möminlər. Yəni, hissənəndə hissənini boğurlar. Əlləliyinə irəxtadu eyşdəddə qadaduhum. Yəni, qəzəbləri şiddətlənəndə. Kəbəmu qayrahum. Onlar hissənini boğarlar. Və sabaru alə həvəl kəzum. Və bu hirsə səbir edərlər. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm hədislərin birində buyurur ki, Leysə şədidu bisturə. Şiddətli, yəni güclü adam adamları yıxandı. Güclü adam adamları yıxandı. Və ləkin şədid əllədi yəmrifu nəfsə və indələ qalab. Lakin güclü adam qəzəbli vaxtı insandı. İnsan qəzəbləndə, özün saxılsa, deməli o güclü adamdır. Amma dağıdıb tökəndən sonra bir səz edirəm. Ay, yox, hayır. Əlbəti səni də gəl ki, səbir bəlanın əvvəlindədir. Səbir bəlanın əvvəlindədir. Ona görə də vahidən birinə gəl ki, kim övladını itirərsə və o xəbəri işləndə üç sözü əlhəmdülillah olsa, ona cənnətdə fikirlər. Alimlər deyir ki, yəni ki, belə deməsin, ay, əlhəmdülillah. Heç nə deməsin, birinci əl-əhramı əlhəmdülillah. Yəni, bir dənə ah eləsə, heyif eləsə, sayın. İlk eşidəndə birbaşa. Həmin anda yəni yada düşmək çətin edirəz. Allah bizi övladla imtihan eləməz. Və həmçinin bilmək lazımdır ki, qəzəb şeytanın insanların qəlbinə atdığı közdür. Yandırır. Qəzəb insanların qəlbinə şeytan atdığı közdür. Yandırır ona. Və Peyğəmbər sallallahu aleyhi ve sellem elhamdülillah bizə örgədir. Çünki o bilirdi, maliyyəni bilirdi. Və deyir ki, əgər sizdən kimsə qəzəblənsə, sizin əvuz billərinə şeytan olayım. Lənətlənmiş, daha doğrusu qovulmuş şeytanı Allah'a sonra. Və yaxud da deyir ki, kim ayaq üstə otursun, oturursa uzansın. Və həmçinin dəstəmaz alsın. Alimlər deyir ki, dəstəmaz niyə görə qəzəbə gəlir? Niyə görə qəzəb halında dəstəmaz deyir Peyğəmbər sallallahu əleyhi və səlləm? Çünki deyir ki, qəzəb közdür, yanır. Dəstəmaz sudur, söndürür. Hikmətlərdən biridir bu. Ki, dəstəmaz söndürür. Adam biraz belə geç su dəyirir. Ona görə həmçinin tərk eləmək o məhsəbdən o yeri qəzəblənir. Səhv eləməzdə ki, Hüseyin Rahman deyir ki, kim evdə zövcəsindən dalaşmağa gəlir, satırsa söhbət, çıxın evdə. Evdən çıxsın, inşallah bir yarım saat sonra gəlsin, hər şey yaxşı olur. Yəqin ki, təcrübə edir, ola bilər. Ola bilər. Ona görə, bu sifət də möminlərin sifətindəndir. Və həmçinin vələ afin alinləs, insanları bağışlayarlar. İnsanların xətalarına keçərlər. Lakin bağışlayan da bilməlidir ki, o əcri böyüdür. Bağışlayan adamın əcri böyüdür. Hətta əcri gəlməyir nə qədərdir. Allah Subhanahu buyurur ki, "Fəmən əfə və əsləhə fəəcruhu aləllah." Kim əfv etsə və bağışlasa, onun əcri Allahdadır. Necə Ramazan olur məsələn? Ramazan olurdu. Nə qədər də olurdu sahabı? Allah deyil, mən neyim? Mən verəcəm. Bu da elədir. Kim bağışlasa, əhv eləsə, əcri Allahadır. Deyil mi, 100 min savab, 500 min savab. Kəbədə namazın sahabı var. Məsid Nəbəvidə var. Adi məsiddə də var, təşkilanda da var. Lakin insanın xatasını keçirən, onun əcri böyüdür. Və lakin, əgər insan Şeyx Hüseyin Rahmanı ki, bəzi insanların xətalarındandır ki, onlar xətalarında mütəammid olan, inatkar olan insanları da bağışlayırlar, bağışlamasınlar. Məsələn, bəzi insanları görürsən,
Maşın sürəti sürür, daim adam vurur. Bağışlamayacaq onu. Deyirsən ki, bu bununla məşğuldur. Böyle. Bir dəfə, iki dəfə o zaman ver, aidiyyəti orqanlara tutsunlar onu. Cəzalandırsınlar. Niyə görə? Çünki bu ibrət alan adam deyil. Bir dəfə elədiyini yaxşı bilmədi. Sən adamları öldürürsən, cəzalar edirsən. Mənim üçün insan görsən, şəhər danışır, bir dəfə deyilsən olmaz. İki dəfə, üç dəfə. Tərbiyyələndirmək üçün sən ki, baxışırsan, bağışlamaq. Qoy bir özünü düzəltsin, məsuliyyətsin. Məsuliyyətli olsun. Siz məsələn, gələn müsəlmanlar halalara getirmək istəyirəm. Və bu da həmçinin, yəni, mühüm məsələlərdəndir. Və sonra Allah bu şeyləri saydı, yaxşı əməllərdir bunlar. Allah yolunda vermək, hirsi saxlamaq, insanları bağışlamaq, bunlar yaxşı əməllərdir. Sonra Allah dedi ki, kim belə olsa, Allah yaxşıq bulmuş sənin, Allah yaxşılığı da mərk edir. Deməli, Allah sevir, Allahın sevmək sifəti var. Allahın sevmək sifəti var və qəhrət sifəti də var. Allah həm sevir, həm də qəzəblənir. Ona görə Allah deyir ki, قُلْ اِنْ كُنْتُمْ تُحِبُّونَ اللّٰهِ فَاتَّبِعُونِ يَحْبُبُ اللّٰهِ Deyir ki, əgər Allah sevirsən, mənə tabi olun. Deməli, Allah həm sevilir, həm sevir. Allah həm sevilir, həm sevir. Lakin ibrət bizim Allahı sevməyimizdədir, yoxsa Allahın bizi sevməyimizdədir? Allahın bizi sevməyimizdədir. Ona görə Allah s.ə.v. buyurdu ki, Allah İbrahim'i özünə dost seçdi. Deməli, İbrahim Allah'a dost seçdi. Çünki ibrət Allahın dost seçməyilə olur. İbrahim onsuz Allah üzrə dost seçmiş. Allah təsdiqlədi olur. Aydın ona görə ibrət Allahdan bizə olandır. Bizdən olana, bizdə olanı deyil. Çünki Allah yaxşılığı edənlər sevir. Amma yaxşılıq iki yerə bölünür. Qullara olan yaxşılıq, Allah olan yaxşılıq. Amma yaxşılıq hədisə gəlir, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Cibril soruşur ki, yaxşılıq nədir? Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Ən təbudullaha kənnəkə tara. Allahı görmüş kimi ibadət edirsən. Fə illəm təkun tara, fə innəhu yara. Sən onu görməsən, o səni görür. Deməli, yaxşılıq iki mərtəbədir. Sənin Allahı görən kimi ibadət eləməyin, aşağı mərtəbəsi sən onu görməsən, o səni görür. Yəni, qəlbinlə hazır olmaq ibadətdir. Və bu, Allah, sən Allahı görməyin kimidir. Bunu da bazarmasan, bir kədər o səni görür. Bu isə ihsanın ikinci mərtəbəsidir. İnsanlara yaxşılıq, insanlara yaxşı söz deməkdir. Onlardan əziyyəti çəkindirmək, sözlərinə baxmaq. Ümumiyyətlə, insana zərər verməmək. Hətta heyvanlara belə, şəriətimiz icazə verir. Heyvanlara belə. Çünki Bəni İsraildən bir qadın, fahişə qadın, heyvana görə cənnətə getdi, Mədinədə də bir dənə qadın pişiyə baxmalı cəhənnəmə getdi. Yəni, heyvandan bunu biz haqqsam olmalıyıq. Və Şeyx İbn Hüseyin Rahim Allah çox gözəl bir dəniyyət olur. Və Şeyx insanlara gözəl danışmaq məqdirdir. Misaf sürəsindəki salam ayəsini gətirir. Allah s.ə.v. buyurur ki, Və izə xüyyibtum bir təhiyyətin fəhəyyü bi əhsənə minhə əvrudduhə. Əgər sizə salam verirsə, onu ya gözəl qaytarın, ya da necə verir belə qaytarın. Bir Allah demədi, ya qaytarın, ya gözəl qaytarın. Birinci gözəl qaytarın dedi. Əgər sizə salam verilsə, onu gözəl qaytarın. Və ya o salamı qaytarın. Ayədə birinci gözəl gəlir. Allah birinci gözəl qaytarmağı istəyir. Bu dərdidir ki, Allah ruhlarını yaxşılar. Harada daha çox şey var, olaraq sorar. Birinci ayət daha yaxşı qaytarır. Allah s.ə.v. buyurur ki, və izə təhiyyətin fəhəyyü bi əhsənəni gözəli qaytarır, salam verənəndə. Və ya o salamı qaytarır. İbn-i Hüseyin Rəhimə Allah deyir ki, bəzi adamlar deyirsən, sələmu aleykum və rəhmətullah. Aleykum və rəhmətullah. Ona görə təkrizdilər. Deyirsən, sələmu aleykum, aleykum.
Salam qaytarma düzgün. Burnunda qaytar. Hmm, belə deyil. Bu dəlildir ki, bunlar salamla düzgün köçürürlər. Salamla düzgün almağı verməlidir. Məsələn, biri dərsdə ki, şeyhimiz deyilir ki, biri sən uca səsinə salam versə, sən də uca səsinə ver. Sən səlamu aleykum və rəhmətullah. Yəni, və aleykum əssəlam və rəhmətullah və rəkat. Və ya rəhmətullahla bitir. Bu, sənin ona layiq olduğu cavabıdır. Barakat o demək də artırmaq edir. Amma biri sən tək əssəlamu aleykum və rəhmətullah və rəkat. Sən iki saat olaraq kəs. Ya, düz qaytarmaq. Düz qaytarmaq. Necə verir, elə qaytar. Şeyh deyir, rəhmətullah. Ona görə gör, nəyə fikir verir ki? Haradan nəyi çıxardım? Rəhmətullah, rəhmətullah, fəqih idi. İbn Hüseyin rəhmətullah, dövründə fəqih idi. Ona görə şeyhdir, Süleyman Rahiyyidir. Allah nəsib eləmişdir, dövriyyəsində olmuşdur. Şeyh dedi ki, bir dəfə Mədinədə doktorlardan biri gəldi, mənə dedi ki, İbn Hüseyin rəhmətullah da səhifələrdə şərh-ı mümtədə bir kitabdır, Şeyh Hüseyin, fikr məsələləridir. Deyir, deyir İbn Hüseyin o qədər qovillər gətirmiş orada. Şimdi o qovilləri bilmirəm. O qovilləri tapamıyam kitablarda. Deyir, biraz belə şeylədir də. İbn Hüseyin var, iqlidim var sən və sənə qədər doktorlar yoxdur orada. Deyir, hamısını göstər, İbn Hüseyin'i bildiyim bilmiriz. Təriyaydı o. Vahim Allah. Yəni, şeyh İbn Hüseyin'i gör hala fikir verir. Yaxşı söz demək insanlara gör hardan, sanamdan deyir. Ki salamı da düzgün olsun. İnşallah salam düzəlsə, ona da düzələr. Və həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, unsur əxakə zalimən əl məzlumə. Qardaşıma zalim halda da, məzlum halda da kömək elə. Qardaşıma zalim halda da kömək elə. Yəni, zülm edənə də kömək elə. Zülm olmanı da kömək elə. Qalı, ya Rasulallah, hədə məzlum, fəkəyfə nənsuru zalim. Bu məzlumdur, başa düşdük. Bu zülümdən qutararıq. Yaxşı, zalıma da kömək eləyir. Zalıma kömək eləyir olsun. Və Rasul Sallam deyir ki, ən təmnəəhu minə zulm. Onu zülüm eləməyə qoyun, ona da yaxşıdır. Yəni, bir insan zülüm eləsə, sözlə, qovunlə, həmsələ, eləcəmə, elə düşünmə, elə sözlüşlədmə, ona kömək edirsən, zülm eləyəndə. Və zülm onunla kömək edirsən. Ki ona özür dilerim. Peygamber sallam ki, on sıra xakə vaninən almadır ona. Qardaşılar, zalim və məzlum halda kömək edir. Və soruşlar, ya Resulullah, məzlum başa düşdük. Sən zalim, biz zalimi da zülmünə qoymaq. Mane ol. Vallahu yuhibbul muhsinin. Allah yaxşılığı verənlər sizdir. Və sonra Şeyh Rahimahullah ayəni gətirdi ki, onlar ki, fahiş əməl edirlər. Möminlərin sifətlərindən gedir söhbət. Fahiş əməl edirlər, yəni böyük günahlar. وَالَّذِينَ اِذَا فَعْلُوا فَاحِشَةً Onlar ki, fahiş əməllər edirlər, yəni böyük günahlar. اَوْ ظَلَمُوا أَنْفُسَهُمْ مَيَا نَفْسَنَا zülüm edirlər, yəni kiçik günahlar. Fərqi yoxdur. Bu da ola bilər möminlər, bu da ola bilər, bu xavar edirlərdir. Allah izlədi ki, yox, böyük günah kafir. Allah izlədi ki, yox, möminlər eləyə bilərlər. Möminlər eləyə bilərlər. Və bəzi sahabələrdən olmuşdur zinə eləyən. Radiyallahu anhu. Bəşəriyyətin ən xeyirli insanları Peyğəmbərlərdən sonra. Lakin heç kim xatadan xali deyil. Və onların xatalarında ibrətlər var. Lakin ibrət olanlar. Ona görə Allah onların möminləri vəsb elədi o vəsb ilə. O vəsb ilə ki, onlar eləyə bilərlər onu. Sahabı eləyə bilərlər, fahişə məl eləyə bilərlər. Lakin şeyh deyir ki, Allah'a xatırlayan olar. Necə Allah buyurur. Və sonra istiğfar eləyərlər. Amma Allah'a xatırlamaq iki növdür. Allah'ın əzəmətini xatırlatmaq ki, Allah uzadır. Günah eləsə Allah yadına çıxır. Deyir, tövbə eləyəm. Bağışlanma istiğfar. Bu mömin deyil Allah. Ona görə şeyh Salihdən soruşurlar, Fuzan, Allah deyirlər, bilir, günah edir, tövbə edir, tövbə edir, sonra yenə günah edir, sonra yenə edir, sonra yenə tövbə edir, yenə edir. Deyir, bu Allah'la istihza deyil, şeyhə deyirlər. Deyir, o mümin deyil. Çünki insan mümin de, Allah'la istihza deyil. Şeytan onu tövbədən saxlaya bilmir. O mümin de, elhamdülillah. Ve Allah'a
tövbə edir. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm bizə hətta istiğfarların sevgi bir istiğfar deyirlər. İstiğfarların ağası. Bir istiğfar olur. Səhər axşamın iki dənə var. Allahümme ente Rabbi. La ilahe illa ent. Ey Rabbim, ey Allahım, sən mənə Rəbbimsən. Səndən başqa məbud yoxdur. Xalaqtəni və ənə abdu. Sən məni yaratmışsan, mən sənə qulunam. Və ənə alə əhdisə və vaadik məstətaat. Mən bazardığım qədər sənin əhdin və vədin üzərindəyəm. Əudu min şərri mə sanat. Bütün etdiklərimin şərindən sənə sığınıram. Əbu uləkə bi ni'mətik aleyh. Sənin mənə neymətlərini boynuma alıram, etiraf edirəm. Və əbu bi zənbi fəğfirli. Sənə günahlarımı da etiraf edirəm, mənə bağışla. Fə innəhu la yəğfiru zunuba illə əntə. Səndən başqa heç kim günahlarını bağışlayamaz. Və buna seyyidül istiğfar deyirlər. İstiğfarların seyyidi. Bu dua, bu zikir. Bəli. Həmçinin Allah sana dedi ki, kim bağışlaya bilər Allah'la günahları? Mən yaxfiri zonu beyin Allah. Günahları Allah'tan başa kim bağışlayır? Bizdən heç kim, cin və ins və mələklər yığılsa, heç bir Adəm övladından bir dənə günaha bağışlaya bilər. Heç kim. Bütün məhluqlar yığılsa, heç kim bir dənə günaha bağışlayamaz. Ona görə biz həris olmalıyıq. Günah eləsək də, xata eləsək də Allaha dönmək. Və xatadan da, günahdan da xali olan yox. Məzum təbəşər, nə qədər ki, bəşərsən, sən xata eləsək. Və əşən xeyr tövbədədir. Dönməkdə Allah xatadır. Və Allah s.ə.v. bu şeylərə malik olanları, qadir olanları, eləyənləri ayənin sonunda mükafatların deyir. Ulaika cezaohum maghfiratun min rabbihim. Onların Rəbbləri tərəfindən məğfirət olaraq cəzaları, mükafatları var. Və cənnətun tecri min tahtiha al-anhar. Və ağaclar altından axan çaylar cənnət, cənnətdə yəni. Xalidinə fiha, ora əbədi girəcəklər. Və ni'mə əcrul amilin. Əməl edənlərin əcri nə gözəldir. Və sonra Şeyh Rəhməllah bu bab üçün hədislər gətirir. Təbii ki, bab genişdir. Lakin git ayələrlə kifayətlənir. Bab genişdir. Babda Şeyh Rəhməllahın üslubundandır. İmam Nəvəvi bu kitabda xüsusən ayələr sonra hədislərdir. Və biz anca ayələri zikrədik inşallah gələn dəfə otursaq Allah qoysa hədislərdən inşallah oxuyarıq. Allah subhanahu wa ta'ala istəyir ki, Allah subhanahu wa ta'ala bizi möminlərdən etsin, günahlarımızı bağışlasın, daima xeyrə tələsən qullarını eləsin. Allah subhanahu wa ta'ala bizi xeyrə görəndə aciz qalmağı, yəni ondan aciz qalmağı bizə nəsib eləməsin və həmçinin biz bizdən eləyə bilməsəyik o xeyri peşman olmalıyıq. Şeyx Salih Fəzlan deyir ki, insan xeyir eləyə bilməsə peşman olmalıdır və peşman tövbədir. Biz hədisdə gəlib ki, peşmançılıq tövbədir. Sanki elə bir ki, özlü günahkar görürsən. Sən qüdrətli zatsın da eləməyə. İnşallah qüdrətli zatsa eləsəkdir, sonra peşman olursun. Bu da hədisdir, Peyğəmbər s.ə.v. ki, peşmançılıq tövbədir. Allah s.ə.v. işte faydalanırsın. Sallallahu aleyhi ve sellem Muhammedin ve alə aleyhi ve sahbihi ecmaîn.